Ölkə ərazisində müşahidə edilən qeyri-sabit hava şəraiti dekabrın 25-i gündüz saatlarına dək davam edəcək. Bu barədə Real Televiziyasına Milli Hidrometeorologiya Xidmətinin Proqnozlar Bürosunun rəhbəri Gülşad Məmmədova məlumat verdi. Dünən axşam saatlarından başlayaraq ölkə ərazisində hava şəraitinin dəyişildiyi müşahidə olunur. Belə ki, bəzi yerlərdə yağış, Bakıda Abşeron yarımadasında isə artıq səhər saatlarından yağışın sulu qarla əvəz olması müşahidə olunur. Dağlıq və dağətəyi rayonlarda isə qar yağıb. Artıq yağan qar nəticəsində qar örtüyü əmələ gəlmişdi ki, qar örtüyünün hündürlüyü 3-15 sm, Böyük Qafqazın bəzi yerlərində isə qar örtüyünün hündürlüyü 25-27 sm çatmışdı. Və belə hava şəraiti bugün gün ərzində davam edəcək. Ara bir yağış, bəzi yerlərdə sulu qar, dağlıq və dağətəyi rayonlarda isə qar yağacaq. Ayrı-ayrı yerlərdə isə yağıntılar intensiv xarakterli olacaq. Artıq müşahidə etdiyimiz kimi paytaxtda şimal-qərb küləyində güclənməsi müşahidə olunur. Şimal-qərb küləyinin maksimal sürəti 15-18, bəzi yerlərdə isə 20-25 metr/saniyədə gücləniləcək. Belə hava şəraiti bugün gün ərzində, ölkə ərazisində və paytaxtda müşahidə olunacaq. Lakin artıq sabah 25-i səhər saatlarından havanın tədricən mülayimləşməsi müşahidə olunacaq. Yəni ki, güclü şimal-qərb küləyi gecə saatlarının tədricən mülayimləşəcək və yağıntılı hava şəraiti gözlənilir. Gecə saatlarında paytaxtda bəzi yerlərdə sulu qara keçəcək. Tibbi meteoroloji proqnoza gəlincə, dekabrın 25-də Abşeron yarımadasında mülayim xəzri küləyi və rütubətli hava şəraiti gözlənilir ki, bu da bəzi meteo həssas insanlar üçün əsasən əlverişsizdir.